Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin vel akibetu lil muttaqin vel adıvan illa zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlu lugdeten min lisani yafkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir kardeş bir şəkil göndərib və sual yazıb. Deməli, şəkildə yazılır ki, deməli, bir dənə rəvayətdir. Əhl-i xilafın, sünnilərin böyük imamlarından olan İmam Əhməd İbni Həmbəlin Əmir Əl-Möminin əlinin cənnət və cəhənnəmi bölən olmasına dair dəlili. Muhammed İbni Mənsur deyir, biz Əhməd İbni Həmbəlin yanında idik. Bir kişi ona dedi, ey Əbu Abdullah, rəvayət olunan əlinin dediyi mən cəhənnəmi bölənəm hədisi haqqında nə deyirsən? Əhməd ibn Ənbəl dedi, niyə onu inkar edirsiniz? Biz rəvayət etməmişikmi ki, Peyğəmbər əli haqqında buyurub, səni yalnız mömin sevər və sənə yalnız münafiq nifrət edər, düşmən olar, dedik. Dedik, bəli. Dedi, mömin haradadır? Dedik, cənnətdə. Dedi, münafiq haradadır? Dedi ki, cəhənnəmdə. Dedi, bəs belə olduğu təqdirdə əli cəhənnəmi böləndir. Təbəqatul Hənabilə kitabı İbni Əbu Yələ Həmbəli 2-ci cild 358-ci səhifə. Və qardaş da sual verir ki, bəs salam aleykum qardaş, xahiş edirəm bu yazıya aydınlıq gətirəsiniz. Allah sizdən razı olsun, əmin. Tamam. Ümumiyyətlə, bu rəvayət görüldüyü kimi Allah Rəsulü sallallahu aleyhi ve sellemdən rəvayət olunan səhih rəvayət deyil, yəni sənədli rəvayət deyil. Yəni bu rəvayət iki cürdür. İki cür rəvayət edilib. Birincisi sənəd ilə, yəni sənədləri qeyd olunaraq, ikincisi sənədi qeyd olunmadan. Və maraqlı odur ki, məsələn, niyə görə rafizilər bu rəvayətin sənədi olan rəvayətini paylaşmırlar, yaymırlar, sənədi olmayan rəvayətini yayırlar. Ki, mən dəfələrlə bunun şahidi olmuşam ki, onlar bunu bilincili olaraq, yəni bilə-bilə edirlər və belə etmələrinin səbəbi nədir? Məsələn, bu konkret səbəbi ondadır ki, bu cür rəvayətlər ya uydurmadır, ya da zəifdir, çox zəifdir. Çünki o rəvayətləri rəvayət edən ravilərin içində zəif və ya uydurma və ya uydurmaçı olan, hədis uyduranlar olan ravilər vardır. İndi bax, bu rəvayət, hansı ki, İbni Əbu Yələnin Təbəqatül Hənəbələ kitabında gəlir, qeyd olunur. Lakin bu rəvayətin başqa mənbələrdə olan rəvayətləri vardır. Misal üçün qeyd eləmək olar, deməli, İmam Əl-Xəllalın Əs-Sünnə kitabında, məsələn, Əl-Uqeylinin Duafa kitabında, İmam Əd-Daraqutninin İləl kitabında, bax, burada, bu kitablarda və ya İbni Əsakirin Tarixi Diməş kitabında, ki, bu rəvayətlər mövcuddur və sənədi ilə mövcuddur, yəni sənədləri vardır. Hansı ki, orada qeyd olunur ki, Əli cənnət və cəhənnəmin bölücüsüdür. Birincisi, ümumiyyətlə, hətta sənədləri kənara qoysaq, bu hədisin ləfsi İslamın ana qaydalarına müxalifdir. Niyə görə? Çünki təbii ki, bu batildir. Yəni, necə ola bilər ki, Əli cənnət və cəhənnəmin bölücüsü olsun. Yəni,
Bölücüsü nə demək? Yəni, insanları cənnətə və ya cəhənnəmə ayıran. Bu batildir təbii ki, çünki bunu etmək missiyası, belə demək mümkünsə, Allaha aiddir. Bunu yalnız Allah edə bilər. Yəni, bunu çıxıb Əlinin adına, Əbu Bəkirin adına, Ömərin adına və ya kiminsə adına çıxarılması batildir, yəni. Yəni, ümumi qaydalara görə edirəm. Yəni, İslamın ana cizgilərinə, qaydalarına əsaslanaraq deyirəm. Hətta mətni də, yəni, rəvayətlərin mətnini də, sənədini də qoy kənara, qoyaq kənara. Bu batildir, yəni. İslamın ana cizgilərinə görə. Çünki bu haqq Allaha aiddir. Hətta Allah Rəsulunun və ya başqa peyğəmbərlərin belə bir haqqı olmamağı ilə bərabər necə olur ki, Əlinin belə haqqı olur? Necə? Yəni, bunu biz necə təsəvvür edə bilərik? Bu batildir, yəni. Bu batildir. Hə, indi keçək sənədlərə. Misal üçün, Əl-Uqeyli, Duafa-ül-Kəbir, yəni Duafa-ül-Kəbir kitabı bu deməli zəif rəvayətlərin toplandığı bir kitabdır ki, İmam Əl-Uqeyli, deməli bu kitabda bu cür, bu qəbildən olan rəvayətləri toplamışdır. Bu qəbildən olan rəvayətləri toplamışdır və deməli bu rəvayətlərdən iki dənə rəvayət vardır. Əl-Uqeylinin Duafa-ül-Kəbir kitabında bu qəbildən ki, ləfsləri uzundur. 1457-ci rəvayət ki, 3-cü cild 415-ci səhifədədir. Bir də 1729-cu rəvayət hansı ki, 4-cü cild 158-ci səhifədədir. Və burada da deyir ki, Əli, yəni qıssaca deyirəm ki, o ləfsini ki, məsələn, Əli nə deyir? Əlidən rəvayət olunub ki, Ənə qasimun nər, yəni mən cəhənnəmin bölücüsüyəm. Yəni, insanları cənnətə və ya cəhənnəmə yönəldənəm. Hə, indi bu rəvayət zəifdir və ya uydurmadır. Əslində uydurmadır. Niyə görə? Çünki bu hədisin sənədində iki dənə ravi vardır ki, bunlardan birincisi Musa İbni Tarifdir. Musa İbni Tarif. Bunlar kimlərdir? Bu kimdir daha doğrusu? Musa İbni Tarif Əl-Əsədi Əl-Kufi. Kufidir. İbni Adi Əl-Kamil kitabında Kamil fi Duafa Ər-Rical. Yəni, zəif ricalın barədə kamil bir mənbə mənasını ifadə edir və burada 1818 saylı rəvayətdə, dədusi, ravi barədə 8-ci cild 53-54-cü səhifədə deyir ki, Musa İbni Tarif və bəyan edir, deyir ki, bu şəxs barədə ki, deməli, həmin rəvayəti gətirir və deyir ki, Həddəsənə Səci, Həddəsənə Muhammed ibn el-Musannə, Həddəsənə Abdurrahman ibn Məhdi, Həddəsənə Süfyan, Ənil Əməş, Ən Musa ibn Tarif. Bax, Musa ibn Tarif kimdən rəvayət etdi? Yəni, Əməş Musa ibn Tarifdən rəvayət etdi. Ən Əbihi, Hədisu Əli, Ənə qasimun nər, fəqilə lil əməş, ləm rüviyyət həzə, fəqalə, innəmə rəvayətuhu ələl istihzə. Deyir, deməli, hədisin sənədi deyə hansı ki, əməş Musa ibn-i Tarifdən, o da atasından rəvayət edib Əlinin hədisi ki, Əli deyir ki, mən cəhənnəmin bölücüsüyəm, əməş barədə, əməşə deyildi ki, Bu rəvayət necə rəvayət olunub? Yəni, o da dedi ki, bunu yalnız
istehza ilə rəvayət edib. Yəni, Musa ibn-i Tarif ondan bunu istehza ilə rəvayət edib və İbn-i Adi bu şəxsin, yəni Musa ibn-i Tarifin gətirdiyi bəzi rəvayətləri gətirdikdən sonra axırda deyir ki, və Musa ibn-i Tarif hədə kənə qaliyyən fi cümlətil kufiyyin. Deyir, bu Musa ibn-i Tarif ki, var hansı ki, o ümumən küfəlilərin qulüv edənlərindəndir, yəni şişirdənlərindəndir. Və lə ə'ləmu yurvi ənhu qeyril əməş və bu şəxsdən əməşdən, əl-əməşdən başqasının rəvayət etdiyini bilmirəm. Və ənkər əl-əməş hədis rəvə ənhu hətta hələfə ənəxu rəvə ənhu əl-istihzə ənə qasimun nərə və leysə ləxu kəsirul hədis, kəsirun hədis. Deyir, hətta deyir, Əməş yəni ondan edilən rəvayətləri inkar etdi, inkar edirdi və and içirdi ki, o yalnız bunu istehza olaraq rəvayət edib ki, hansı ki, Əlidən rəvayət olunub ki, mən cəhənnəmin bölücüsüyəm və onun hədisləri çox yox idi. Yəni, Musa ibn-i Tarif çox hədis rəvayət edən birisi deyildi. İmam İbn Adi bunu deyir Əl-Kamil fi Duafar Rical kitabında 8-ci cild 53-54-cü səhifədə. Həmçinin İmam Əz-Zəhəbi, Şəmsuddin Əz-Zəhəbi Mizanul İtidal fi Naqdir Rical adlı kitabında bu şəxs barədə yönünə deyir. 8884 sayılı ravi barədə deyir ki, Musa İbn Tarif Əl-Əsədi Əl-Kufi Hədəsə ənhul əməş, kəzzəbəhu Əbu Bəkir ibn Əyyaş. Deməli, Musa ibn-i Tarif Əsədi Əl-Kufi ondan yalnız əməş rəvayət edib, Əbu Bəkir ibn Əyyaş onun yalançı olduğunu qeyd edib və qalə Yəhiyə və Daraqutni dayif. Yəhiyə ibn Məyin və Daraqutni demişlər ki, zəifdir. Baxın, deyir zəifdir. Qalə Cüzəcani Zayıq, Əl-Cüzəcani demişdir ki, zayıqdır, yəni zaydır. Allahu Akbar. Baxın, nə deyir? Tamam, İbn-i Kəsir, İmam İbn-i Kəsir, Ət-Təkmil fil cərhi və tədil və mərifətü siqad və duafa vəl-məcahil adlı kitabında 1-ci cil 249-cu səhifədə bu şəxs barədə nə deyir? 379 sayılı ravi Musa ibn-i Tarif Əl-Əsədi Ən-Əbihi və Əbəyə ibn-i Rabi Ən-Əli qalə ənə qasimun nar Ravahu ənhu əməş və qalə rivayətuhu ənhu istihzə Musa ibn-i Tarif Əl-Əsədi ondan rivayət edib atası o da Əbəyə ibn-i Rabiyyədən O da Əlidən ki, mən cəhənnəmin bölücüsüyəm, ondan yalnız Əl-Əməş rəvayət edib və ondan olan rəvayətləri demişdir ki, bu istehza olaraq rəvayət edib. Və rəvə ənhu əxərun, ondansa, yəni başqaları, yəni Əməşdansa başqaları rəvayət edmişlər. İndi bu şəxs barədə kimlər nə deyib? Deyir ki, və qalə Əbu Bəkir ibn Əyyaş huvə kəzzəb. Əbu Bəkir ibn Əyyaş demişdir ki, o yalancıdır. Qalə ibn Məyin və Daraqutni əd-dayif. Yəni ibn Məyin və Daraqutni demişlər ki, bu zəifdir. Və qalə Cüzəcani zayıq. Əl-Cüzəcani demişdir ki, bu ya zayıqdır. Qalə ibn Adi zayıq və kənə qaliyyən fi cümlətil kufiyyin. İbn Adi demişdir ki, zayıqdır və o ümumən küfəlilərin quluv edənlərindən, yəni şişirdənlərindəndir. Yəni uzun deyir İbn Adi, mən qısa verirəm. Sonra və qalə İbn Hibban
Yətil bil mənakir, əlləti lə usulə ləhə. İbn-i Hibban demişdir ki, o, münkərlərlə gəlmişdir, hansı ki onun üsulu yoxdur, yəni əsilləri yoxdur, yəni münkər rəvayətlərlə gəlmişdir. Eyni sözləri demək olar ki, İbn Həcər Əl-Asqalani Lisanul Mizanda həmin şəxs barədə deyir, 8-ci cild 204-205-ci səhifələrdə 8010 saylı ravi Musa ibn Tarif Əl-Əsədi Əl-Kufi Hədəsə ənhu Əməş ondan Əməş rəvayət etmişdir tək. Nə deyir? Eyni sözlər. Kəzzəbəxu Əbu Bəkir ibn Əyyəş və qalə Yahya və Daraqutni Dayif və qalə Cüzəcəni Zayix. Deməli, Əbu Bəkir ibn Əyyəş onun yalancı olduğunu qeyd edir. Yahya ibn Məyin və Daraqutni zəif olduğunu deyir. Əl-Cüzəcəni də zayıq olduğunu qeyd edir və uzun bir şərh gətirir İbni Həcər Əl-Əsqalani rahimahullah. Və həmçinin Əd-Daraqutni bu şəxsi, yəni Musa ibn Tarif Əl-Əsədini qeyd edir Duafa vəl-Mətrukin adlı kitabda 520 saylı ravidə, ravi olaraq, saylı ravi olaraq və demişdir ki, və qaləl kufi ən əbayə ibn Rabi mətruq. Daraqutni demişdir ki, o kufəlidir. Kufəli demişdir ki, o əbayə ibn Rabiyədən rəvayət etmişdir rəvayətlər və mətruqdur. Mətruqdur və Daraqutni demişdir mizan kitabında deməli, zəifdir. Bax, belə, birinci ravi Musa ibn Tarif Əl-Əsədi bu barədə alimlər zəif olduğunu qeyd etmişlər. Birinci ravi budur. İkinci ravi ki, bu ravayəti ravayət edib, Əbəyə ibn Rabi Əl-Əsədi. Onun barədə, deməli, İmam Əz-Zəhəbi demişdir ki, Şəmsuddin Əz-Zəhəbi Mizanul İtidal adlı kitabda 2-ci cild 387-388 saylı səhifələrdə 4188 saylı ravi barədə deyir ki, Əbəyə ibn Rabi ən Əli, yəni Ravahu ən Əli, Əlidən rəvayət edib və ənhu Musa ibn Tarif kiləhümə min ğuləti şiyyə. Görün, İmam Zəhəbi nə deyir? Deyir, ondan rəvayət edir Musa ibn Tarif, hər ikisi şiyənin qulatlarındandır. Yəni, şiyənin şişirdənlərindən, yəni rafizilərdəndir. Bunu deyir İmam Zəhəbi. Ləhu ən əli ənə qasimunlar. Onun əlidən rəvayəti vardır ki, mən cəhənnəmin bölücüsüyəm. Və s. uzun şərh edir. Əz-Zəhəbi Mizanul İtidalda 2-ci cild 387-388-ci səhifələrdə. Həmçinin İmam Əz-Zəhəbi başqa kitabı Divanul Duafa vəl-Mətrukin adlı kitabında 210-cu səhifədə 2110 saylı ravini qeyd edərkən deyir ki, Əbəyə ibn Rabi ən Əli və ən Xumusa ibn Tarif Şiyəəni Şiəyəni, yəni 2110 saylı ravi Əbəyə ibn Rabi Əlidən rəvayət etmişdir. Ondan da Musa ibn Tarif hər ikisi şiədir. Hər ikisi nədir? Şiədir. Sonra İbn Həcər Əl-Asqalani Lisanul Mizan adlı kitabında qeyd edir və 4-cü cild 417-418-ci səhifədə 4128 saylı ravini qeyd edərkən deyir ki, Əbəyə ibn Rabi, ən Əli və ən Xumusa ibn Tarif, kiləhümə min ğuləti şiyyə, ləhu və ən Əli, ənə qasimunlar. Əl-Qavul, uzun bir şərh gətirir. Deməli,
4128 sayılı ravi Əbaye ibn Rabi, deməli Əbaye ibn Rabi Əlidən rivayet etmişdir, ondan da Musa ibn Tarif rivayet etmişdir. Hədis hər ikisi Şiyənin qulatlarındandır, yəni rafizilərdəndir. Və onun Əlidən rivayeti vardır ki, mən cəhənnəmin bölücüsüyəm. Bax belə. Həmçinin Şeyx Albani rahimahullah Silsilətül Əhadisud Dayifə kitabında bu rivayeti qeyd etmişdir. 4924 sayılı rivayetdə 10-cu cild, yəni Silsilətül Əhadisud Dayifə, yəni zəif hədislər silsiləsi kitabında 10-cu cild 597-ci səhifədə 4924 sayılı rivayetdə və bu rivayet barədə məvdu, yəni uydurma demişdir. Və xülasə olaraq bununla aydın olur ki, niyə görə rafizilər sənədli ola-ola rivayetləri, sənədi olan rivayetləri gətirmirlər, lakin sənədsiz rivayeti gətirirlər, hansı ki, Tabaqatul Hənəbilə kitabındadır İbn Əbi Yəlanın. Bax bu ona görə aydın olur ki, çünki bu rivayetlərin sənədləri zəifdir və ya uydurmadır. Zəif deyil, çox zəifdir və ya uydurmadır. Ki konkret hökmü rivayetlərin budur. Amma İmam Əhmədin sözlərinə gəlincə, İmam Əhmədin sözlərini şərh edərkən İmam İbnül Cəuzi Əl-İləlül Mutanahiyyə adlı kitabda 3-cü cild 944-cü səhifədə qeyd edir ki və qad fussira hazəl hədis Əhməd İbni Həmbəl və qad fassara hazəl hədis Əhməd İbni Həmbəl alə təqdiri sihə fəqalə لِأَنَّهُ لَا يُحِبُهُ إِلَّا مُؤْمِن وَلَا يُبْغِدَهُ إِلَّا مُنَافِق. Yəni İbnül Cəuzi demişdir ki, amma İmam Əhməd ibn Həmbəlin bu rivayet barədə, bu hədis barədə səhih olması təqdirinə gəlincə, onun təfsirinə gəlincə, bu cür təfsir etməsinə gəlincə, bu başqa hədisə görədir ki, hansı ki hədisdə deyilir ki, nə deyilir? Deyilir ki, onu ancaq mömin sevər, yəni əlini, və ona ancaq münafiq buğz edər. Yəni, çünki həmin rivayətdə hansı ki İmam İbn Əbi Yalənin Təbəqatül Hənəbələ kitabındadır, orada İmam Əhməd Peyğəmbər sallallahu əleyhi və səlləmin Əli ibn Əbi Talib haqqındakı sözünü qeyd edir ki, həmin sözlərini. Nə deyir? Ki, bu hədis səhihdir və səhih olmasında da şək bir şübhə yoxdur. Nə deyir? Deyir ki, səni yalnız mömin sevər və sənə yalnız münafiq nifrət edər, buğz edər. Yəni, bu rivayet barədə, bu rivayeti bir növ təfsir edərkən İmam Əhməd ibn Həmbəl bunu qeyd edir. Yəni, bunun da mənası odur ki, yəni, birbaşa, yəni, əlinin, cəhənnəmin bölücüsü olması birbaşa aid deyil. Yəni, açıq aydın bunu ifadə etmir, lakin dolayı yolla bunu ifadə edir ki, çünki, yəni, kimlər ki, əlini sevərlər, onlar mömin olar və onlar cənnətə gedər. Və kimlər ki, mənası budur, yəni bu rivayetin. Və kimlər ki, əliyə buğz edər, əliyə nifrət edər, təbii ki, onlar cəhənnəmə gedərlər və bunda da şək yoxdur. Yəni bu, o demək deyil ki, Əli ibn Əbi Talib mütləq olaraq, bu rivayetdə qeyd olunan, mütləq olaraq onu ifadə edir ki, Əli ibn Əbi Talib birbaşa cəhənnəmin və ya cənnətin bölücüsüdür. Yəni, kimin cənnətə və ya cəhənnəmə gedəcəyini böləndir. Bu birbaşa bunu ifadə etmir və bunu bu cür təyin etmək də batildir. Və həmçinin bunu Əli ibn Əbi Talib barədə gətirmək və ya bunu Əli ibn Əbi Talibin imaməti barədə gətirmək
batildir, əsassızdır və heç bir şəri dayanağa, dəlilə dayanmır. Müxtəsər bu qədər. Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.